şey değil de değil mi? Sen biriydin. He. Burada Lenin ordeni veririm bana Heder Ali. İki Lenin ordeni var. Olan bir İki defa SSR Ali Sovetinin deftatoru. Beş defa Azerbaycan Ali Sovetinin deftatoru. Hayatını, tercüme halini yazıp yaratmak, yerine getirmek için günler lazım. Kurşunla şekillerim var. Burada Gagarin'le. Şəkil də Əhmədiyyət Cəbrayilov idi, bu şeydi, Braziliya Komünist Partiyasının baş katibi. İstərinin bütün ordenlərini veriblər bu vaxtında. Onların içərisində ən qiymətlisi İslam İmam Şamil adına Böyük Qızıl Medal var. Mənim kitabıma görə Böyük Qızıl Medal veriblər. Şeyh Şamil kitabında. Evet yoldaşım, adamlar yapışlanıyor. Her gün elinde zembil 10 yıl müddetinde pazara gidiyordu. Üstünü halk ressamı Salam Salam Zaden'in çektiği şekil, partilet şekil. Partilet ressamı. Ya şair nedir? Günde 100 defa cehd etsen işin düzelmez. Talihin öz yönü bəri düşməsə, ömür gödək olar, tez qocalarsan, bəxtinə sən deyən pəri düşməsə. Sadık müəlliminə buranı dönə-dönə gəzmişik, buranı ziyarət eləmişik, onun yazdığı, oturub durduğu adamlarla tanış olmuşuq. Nə və nəticələrim. Maşallah. 12-ci nəticəni gözləyirəm indi. Bu dünya şöhretli şeyim, Selim Məlimi yedi şimdi. He, Rafi geldi. Rafi geldi. Bunların her biri doğrudan ayrılsa bir tarih. Sadık müəllimə nətər diqqətlə baxır. Gəlib adama, adam da pamukçularla görüşür. Cəmat yığışıb başına.
yazıb 600 səhifəli İnsan amili, həyat və zaman. Orada hər şey var. Onu oxumasan, oxumasan orada nələr var ona dərk eləmək olmaz. Birinci katibdir, mən də Şəkinin birinci katibiyəm. Sevmir Əmrul, bizim Respublika seminarı keçirilir, 1000 nəfər adam çağırır Şəkin Əmrul'a. Şəkillər Sadıq Murtuzayevin rəhbərliyi altında kənd təsərrüfatının rəhbərlik sahəsindəki köhnə ənənələri cəsarətlə aradan qaldırıb, yeni ənənələr yaratmış, böyük uğurlar qazanmışlar. Onun seminarları sözü. Parti işinə 1952-ci ildə gəlmişəm. Mircəfər Bağırovanda birinci katibi, rəhbər parti işinə. Biz 50 nəfərə qədər adam idi, yığışmışdıq mərkəzi qəmitəyə o zaman. Axşama qədər, səhər 9-da gələn, axşam 6-ya qədər bizi ələklədilər. 50 nəfəri ələklədilər, 16 nəfər qaldı. 16 nəfərlə o zaman kadr üzrə katib, Sultan Qafbarzadə adında kadr üzrə katib. O bizi apardı, getdi Mircəfər Bağırovun yanına. Əvvəl özü girdi, bir 15 dəqiqədən bizi çağırdı, içəri girdik, içəri salam veririk, bu da yan börtü dayanıb, belə Qafbarzadə ilə söhbət edir. Biz hamımız girəndən sonra bir-bir salam veririk, mən də ən cavanıyam, 24 yaşım var. Ən axırda da mən girmişəm, axırda da dayanmışam. Biz hamımız girəndən sonra çəkdi siyahını qabağına, sual verdi, Rusca. Gözcəş Qaşimov. Bir nəfər bir addım irəli yeridi, Vayennikitinlə Balakən rayonundan gəlib, Hərbi şöbənin müdürü, hərbi şöbə. Onda mərkəzi qamdanla müqamdanmış. Mən də Zaqatalada təşkilat şöbəsinin müdürü vəzifəsinə gəlmişəm. O da nomenklaturaydı. Soruşdu, qaq tam Qazax İsmail. Qazax İsmail bunun banditizmə qarşı mübarizə idarəsi var idi, siyasi idarə deyildilər o vaxtı. Onun müdürü olanda ona Qabaqçöl kəndi var, Balakənin, mən böyük kəndi. Balakəndə Mən Balakən rayonu birləşmişdim, Zaqatala, Qax Balakən, 3 rayonu. O vaxt bu 3 rayona mən rəhbərlik edirdim. Onda Balakəndə 2000 əhali olandı, o kənddə 22000 əhali var idi kənddə. Böyük nəhən kənddə. Orada çox güclü qaçaqlar olur. Banditizmə qarşı mübarizə aparanda qaçaq, əsas qaçaqlar idi. O kişi, bu Qazax İsmail deyilən adamın atası buna kömək edir, Qazax Əhməd. Onun xatirinə onu soruşur, qalq tam Qazax İsmail. Хорошо, товарищ Багиров. Как у него колхозы дела? Деньда шулду. Товарищ Багиров, он колхозный работает. А где работает? Он чину речхали табак принимает. Этвар элезат бачарарам. Деньда дили, этвар элибляр ки, келе бура чыкмасан. Этвар элибляр. Дахин гел. Разы гелдим. Лелимы сыкты. Хамызын әвәзіне Bu cavan oğlanın əlini sırf təbrik edirəm. Gedin, qeyrətlə işləyin. Hamımız təşdiq olunduq. İlk görüşüm Müzəfərlə belə olub, sonra da görüşlərim olub. Ondan əvvəl uşaq dinələ görüşlərim olub rayona gələndə. Mən 8 birinci ilə işləmişəm. 8 birinci, Müzəfər Bağırovdan Müzəbəri. Müzəfər Bağırov
sonra bir müddet işlediği Teymur Yakubov, sonra İmam Mustafaev, sonra Veli Ahundov, Veli Ahundov'dan sonra Heydar Aliyev, sonra Kamran Bağırov, sonra Vezirov, sonra Mütellifov, 8 ile işlenmiş. Atalardan kalan bir misal var, deyir, bir vuran min vurana beraberdir. Bir vuran min vurana beraberdir. Kim düzgün semereli gösteriş verirse bunun, bunlar nezarda tutulurdu. O 8'inden 4'ü hakkında hatırlar var, müsbet hatırlar. 4'ü hakkında müsbet hiçbir şey demek yok. O cümleden Heydar Aliyev hakkında, Heydar Aliyev. Orada ben kitabımda İnsan, Amil Hayat ve Zaman kitabımda onun hakkında da. Mircefer Bağır hakkında 26 sayfa yazmışım. Şimdi bir 150 sayfalık kitabım hazırdım. Hala topluyorum. Şimdi ondan o bir görüşünüz var. O sizi çağırır. Ben tezece mahkumundayım. Kabinete girmiştim. Hükümet telefonu var. Hükümet telefonu zengeledi. Sert ses, salam vermedim. Dur gel bura. Geldim, içeri girdim, salam verdim, salamı almadı. Salamı almadı. Dedi, sen bana meydan okumak istiyorsan. Dedim, Allah eylemesin Heydar Aliyev, ben size meydan okumak. Yok, sen bana meydan okumak istiyorsan. Dedim, ne eylemişim ki be sen? Yok, bilmiyorsan ne eylemişsen. Dedim, çağırmışsın demeyi. Yok, özüm bilmiyorsan. Dedim, Heydar Aliyev, beni tapmaca karşısında koymayın. Ne günahın sahibiyim. Ben buradan kovduğum, pistolu duyur böyle kovduğum adamla maşının arkasında, cemaatin gözü kabağında oturup bir yerde gelirsiniz. Bu bana meydan okuma değil. Ben dedim, Heydar Aliyev, haber ne tez gelip çatıp size? Dedim, hiç 2 dakika geçmemiş. 2 dakika geçmemiş. Dedim, icaze verin bir tarihi sohbet edeyim size. Diyende bir de yumruğunu vurdu. Ben bura tarih danışmaya çağırmışım. Dedim, Heydar Aliyev, ahir siz tarihçisiniz. Hoşunuz gelmese saklayarak. Yeri gelip ona göre. Ne danışacaksın? Gördüm, dedim, bak. Rim İmperiyası'nın 2000 yıllık tarihi olup diyende bir deneyim. Bunun bura ne dahli var? Dedim, biraz sabredeseniz göreceksiniz dahli var. 2000 yılda Rim İmperiyası'na 134 imparator gelip gelip, 134. Onlardan tekçe birine Rim'in en yakışı imparatoru titolunu verip diyende maraklı. Kimdi öyle? Dedim, Mark Trajan. Niye? Dedim, Heydar Aliyev mektebe geldi çattı. Dedim, hakimiyete geçenden 2 ay sonra, bu da 2 ay geçti. 2 ay sonra 200 nefer saray ayağını memurunu yığır bir gemiye, tufanlı bir günde gemini bir neşe yerden değiştirir, bırakır denize. 200 neferin hamısını batırır. Senat o zaman, Rim Senatı çok güçlü olur. Senat bunu çağırır ki, zahat vermelisin, bunları niye öldürdün? 3 ay senata gelir gelir, bir hamısı hakkında malumat verir ki, sübut ediyor farklarından ki, bunlar uzun iller. Onunla Rim tacı tahtına, güya kulluk elma adına onun aleyhine şeyin adamları. Kıyanet ediyor. Onların hamısını. Bir sesle senat buna Rim'in en yaşlı imparatorluğunu verildi. Ne demek istiyorsun? Demekler, mertlebe laf yakınlaştı. Heydar Aliyev mertlebe laf yakınlaştı. Dedim, Gamber Kıdırış Kazım'ı bu merkezi komitenin katibliğinden çağırıp göndermişiz Afşorona İnstitut'a direktör. Elmi Tedbikat İnstitut'a. İnstitut'ta teze yaranım, yeri yoktu. O da hiç kez fikirleşmiyor ki buna yer vermeyi lazım. O da benim yanıma gelir gündeki ben bir müddet burada size diyeyim ki ben SSR'de bütün o zamanki bütün SSR miktarında Merkezi Komitenin büro üzeri seçilen yegane raykom katibi olmuşum. Bütün SSR miktarında. O benim sedrim olup o zaman kendi tasarrufundan rehberlik, sanayiye rehberlik 2 büro var idi. Bir de reyaset hayatı var idi. Dedim ben o kendisi rehberlik bürosunun üzvüydüm. Kazım o da benim sedrim olup, büronun sedri oydu. Dedim günde de gelir benim yanıma bana bir vakati yer verir. Bir gün yine geldi, dedim ha yaxşı gelmişsin. Güzdek demir yol stansiyası var, Güzdek Nalivno deyirler. Orada internet məktəb, demir yolcuların internet məktəbi boşalıb 2 mərtəbəli binadır. Ləğv olur. Ged bak hoşun gelse verim sana. Getdi baktı geldi, dedi əla binadır. Ancak tamire ciddi ihtiyacı var, benim de hiç şeyim yok. Bir yerde mümkünse gidelim dedim, ben sabah plenumu hazırlaşacağım. Bugün gidebilmem, plenumdan sonra yakınlaşmadan bir yerde gidelim gerek. Plenumdan sonra yakınlaştı, bir yerde oturduk, geçtik, baktık, geldik, ben düştüm. Nedir Aliyev, bu size meydan okumaktı. Ben maşının kabağında oturardım buna, diyerdim, dünen Müsrağı gün benim katibim olup, rehberim olup. Ona derdim ki, arkada oturup insanlığa yaraşardı, insanlığa yaraşardı. Dedim, tez,
Qonaq məni baxdı daxili telefonla. Dur gəl bura. Dur gəl bura. İsmail Əskərov var idi orada, Mərkəzi Qanunların Təşkilat Şöbəsinin müdürü. O girdi içəri, dedi, o əhvalatı bir də danış. Mark Trayan əhvalatını bir də danış. Ondakı müdürlüyə baxı, üzləşdirir mənlə. Bunu məni çağırmasa, bunun axırı nə ola bilər? Çox fəna ola bilər. Dedim, Edər Əliş, siz deyərsiniz də, yox, sən yaxşı danışsın, danışıyorum. İsmail Nəsrullayev tarixi sevən adamdır, bunu da istehsa ilə deyir. Mən bunu danışdım. Mənə dedi, yaxşı, dur, get. Dur, get, o qaldı. Bax, belə, belə görüşlərimiz olub, dəfələrlə. Sadım məlim, bax, düş söz deyim də sizə. Bax, çox maraqlıdır, sizə telefon zəngi oldu devlət telefonundan və sizə təcili gəlməyi tapşırdı. Sizi gör kim yanına çağırıb, öz əsəbi, hissli, sərt bir səslə. Bax, siz hazırlaşdınız çıxmağa. Siz ora necə getdiniz və neçə dəqiqəyə çatdınız ora? 70-ci illərin əvvəlləri idi, təzə seçilən vaxt. O vaxtı gedirdik, 10-12 dəqiqəyə gedirdim Xırdalandan. Abşeron mərkəzi Xırdalan idi. Xırdalandan mərkəzə 10 dəqiqə, 12 dəqiqə getdim. Yol boyu fikirləşdim. Nəsə bir qabahətim olub, fikirləşdim, heç şey də alıma gəlmir. Dedim, yəqin nəsə, elə bir şey ki, mənim də axırım çatıb. Ona hazır idim mən, hazır idim. Bir-bir çox katibləri dəyişirdi. Ancaq birdən-birə gəldi, məsələ bu cür oldu, hər şey dəyişirdi. Ondan sonra buna bənzər faktlar çox olur. Çağırırdı, üzləşdirirdi. Bəziləri bir kəlmə eşidib. Məsələn, ayrı bir fakt deyim, Kəmran Bağırov eşitmişsiniz də? Bəli. Çox təsadüfi katib. Onun haqqında indi unudulub heç şey demirlər. İnsan kimi, pis adam deyilir. Ancaq katib kimi, Respublika rəhbərliyi baxımından çox təsadüf adam idi. Bu, Həsən Seyidov var idi, Mərkəzi Komitənin, əvvəli Nazirlər Sovetinin sədri. Gevorqovla gəlib Ağdamdan Şahbulaq qalası var, Pənah xanın qalasıdır. Mən o qalanı fundamentini tapıb bərpa elətmişdim. Əzəmətli bir qalaydı. Yerli imkanlar hesabına qalanı bərpa elətmişəm. Gəlib oradan keçəndə, Şahbulaqdan Mərdəkəz rayonuna keçmək üçün gəlib, Stepanakentdən gəlib buradan keçməlidirlər. Keçəndə deyib, bu nədir belə görür, nəhəng bir əzəmətli qala. Gevorqov deyər ki, bunu Sadıq Murtuzayev tikdirib, adını da Sadıq Qala qoyub. Gəlib onun olduğu kimi Gevorqovla bu, deyirlər Kamran Bağırov. Bu da 100% inanır, böyük bir komissiya ayırır, gedin yoxlayın, görünür cızığından çıxıb, yoxlayın, gətirin, arayış verin, müzakirə eləyək. Mənə bir nəfər zəng elədi, Kommunal Mənzil Bankının müdürü adında bir nəfər, Qasımov. Dedi, Sadıq müəllim, rayondasın, deyir, mən rayona zəng eləmişsin, rayonda olaram da. Deyir, biz gəlir yora, deyir, nə xeyr ola, deyir, bir komissiya ayrılıb, böyük komissiya ayrılıb, gəlirik yoxlamaq, sən qala tikdirmişsən, adını da qoymuşsan Sadıq Qala. Dedim, hə, çox maraqlı məsələdir, haradadır o, deyirik, gəlirik onu yoxlamağa. İndi Heydər Əliyevlə bunu müqayisə eləyir, o eşidib. Məni çağırıb, bu nə məsələdir? Müdürlük bu deməkdir də, müdürlük... O, dərhal inanıb, deyib, o cızığından çıxıb çağırın onun, gedin, arayış yazın, gətirin büroya. Gör, nə qədər səthi düşünmədi, mən 25 il stajı olan bir katib qala tikdirir, adını Sadıq Qala qoyur. Buna ağlı olan adam inanar, ağlı olan adam bunu, cüzə ağlı olan adam bunu eləyər. Götürdüm, zəng elədim, Seyidov ha. Dedim, Qasan Neymət, deyir, Seyidov komissiyanı yaradıb, mən də komissiyanın sədriyəm. Dedim, xeyr ola, dedi, hə, sən orada qala tikdirmişsən, adını da Sadıq Qala qoymuşsan. Dedim, hə, çox maraqlı söhbət. Dedim, doğrudan deyirsən. Dedim, Nətəl, mən gözümlə görmüşəm. Dedim, o gözün düzgün görüb, hansı qala olduğunu bilib. Dedim, yox, iki büro üzrə deyib, məlumat vermişik. Yazılı məlumat vermiş, yazılı. Büroda müzakirə eləyəcəyik, orada cavab verərsən. Dedim, mən əlab yaxşı. Gördüm, əl çəkmir. Götürdüm, Həsən Həsənova zəng elədim. O da ideologiya zəkatı. O da tez daxili telefonla zəng eləyir. Həsən deyirlər bir-birinə. O da Həsəndir, bu da ikisi də Gürcistanlı idi. Həsən, nə söhbətdir bu? Deyir, hə, o qala tikdirib, elə şey olmaz. Bu tarixi biz, bilmirsən, tarixçilərə müraciət ilə Pənah xanın qalasını bərpa eləyib, buna sağ ol demək əvəzinə biz bunu eləyir. Yox, yox, onlar boş söhbətlərdir, qala tikdirib, eşitdim, mən də eşitdirəm, ey telefonu.
Dört göz kameranız özün zengine. Sen gireyim kameranın içine ne söhbet? Ya sen cızığından çıkmışsan desen. Kala çıktırırsan özünün adını koyursan. Bizim ayıptı size. Canımsın bak öyle. Ayıptı size. Tarihi bilmişsiniz, tarihe müracaat eyleyin. Pənah xanın qalasını mən bərpa elətmişəm, yerli imkanlar hesabına siz elətdirməliyiz. Bu mənə sağ oldu filan. Hə, yaxşı, yaxşı, qızışma. Ləğv eləyərəm komissiyanı. Belə xasiyyət də var idi. İnanır sonra da belə. Bu Qarabağ məsələsində, məsələn, adamın ilk şəhidləri əli ilə Bəxtiyar olub da. Adamın ilk şəhidləri. Bu şəhidlərin də, onda 50-dən çox adam yaralanmış, onların da hamısının günahkarı elə Kamran Bağırov olub. 18 fevralda, 88-ci il 18 fevralda siyasi büronun qərarı oldu Dağlıq Qarabağ haqqında ki, bu oradakı separatistlərin, bir qrup separatistin işidir. Büro qərar verdi, siyasi büro, onların işini kəskin tənqid elədi, göndərdi. Büro, Mərkəzi Komitənin bürosu gedib Xan kəndində Mərkəzi Komitənin siyasi büronun qərarını onlara çatdırmağa. Onlar gələn günü 20 fevralda gəliblər oraya, bizim də cəmaat yığışdı 20-si nədə, gəlsinlər, onlar gediblər oraya, gəlib burada bizə izahat versinlər. 10 min, 20 min adam olardı, böyük ilk miting, nəhəng, əzəmətli bir miting Ağdanda. Tələb elədilər ki, büro gəlsin, mən zəng edirəm, kamram mənimiz, cəmaat yığışıb sizi gözləyir, gəlin izahat verin, nə məsələdir bu filan. Deyir, sən orada bizi əvəz edirsən, özünü, sən varsan, biz niyə gəlir? Deyirəm, mən sizi tələb eləyirlər, sizi. Yəni, yaxşı, ayrı adam göndərərəm. Deyirəm, sizi tələb eləyirlər. Mən gələ bilmərəm, mən ayrı işdən ötürü gəlmişim. Bütün bürolüləri orada. Gəlmədi, Daxili İşlər Nazir var idi, Mamedov onu göndərdi. O da gəldi, elə, nə deyəcək o? Gəldi, orada bir Əfqanistandan gələn var idi, bir nəfər adı yadımdan çıxıb. O cəmaat dedi, sabah biz gedib orada izahat istəyərik. Yığışın sabah. Yəni, mərkəzə gəlməyik. Xan kəndində gedib. Xan kəndindədir, bir özlər, hamısı orada. Gedib orada izahat tələb eləyərik. Dedi, sabah yürüşdü bizim. Yürüşdü cəmaat. Biz də gəldik, işte Xudum Rəhmətli, Xudum Amedov, Famil Mehdi mənləndilər. Onlar, biz də cəmaat gedir, biz də gözləyir. Biz də getdik onlarla. Nəyə çatanda? Əskərana çatanda 13 kilometrdir. Ağdamdan Əskərana 2 kilometr qalanda dedilər, Əskəranın hər pəncərəsindən bir plamyot. Gələn ki, cəmaat tutacaqlar. Orada bir təhər cəmaat saxladıq. Deyirlər, Xuramın başındakı yaylığı atdı deyə. Yaylıq şey giyəliyik, ölmürdü. Bir qadından xeyirlər, dedim, at cəmaatın qabağına. Cəmaat saxlaya bilmirik. O hadisənin içərisində olmuşsunuz da? Bəli, bəli. Aldım, onu verdim Xuramana ki, cəmaatın qabağına. Dedi, qeyrətiniz varsa mənim yaylığımı patlatılayın, keçin filan. Cəmaat dayandı, bir tank gəldi, üstündə bir general. İşte oranın şeyin qərarı, hərbi qərargahın, orada alay yox idi, 316-cı alay. Xan kəndində. Xan kəndində. Onun şuranın qərarını okudu, hərbi şuranın qərarını. Ki, onlar geri qayıtmasalar, ateşə tutun. Tank, üstündə general, ateşə tutun, okudu. Ondan sonra cəmaat yavaş yavaş geri qayıtdı. Geri qayıtdı bu, elə biz təcəcə geri qayıtmağa başlayanda meyitlər gəldi, Əli ilə Bəxtiyarın meyiti, yaralıları meyiti. Onlar da çayı keçib, Qarqar çayını keçib, bizdən yayınıb gediblər Əşkəranın qabağına, çıxıblar onları atıb. Dediklərimizin fonunda, Bəxtiyarın bir məşhur şeiri var da. Niyə dünya fırlanır? Axı dünya fırlanır. Vaxtın dəyirmanında daş əridi, qum oldu. Keçmişə göndərdiyim qayıtdı, lüzum oldu. Dünənin həqiqəti bugün tərs yozum oldu. Niyə də yozulmasın, axı dünya fırlanır. Çox əylən görmüşəm əylməyən başları. Sular duruldu gördüm dibindəki daşları. Ünvanını dəyişdi dünənin alqışları, niyə də dəyişməsin, axı dünya bunların. Hərə gedir bu dünya, hərə gedir bu gərdiş. Qazıların üstünə doğuşanlar da gülərmiş. Dünya bina olanından hər şey dəyişərmiş. Niyə də dəyişməsin, axı dünya fırlanır. Min illər bu dünya beləcə fırlansa da,
Bir yuvanın bülbülü min budağa konsa da, aylar, iller, nesiller birbirini dansa da, değişmezdir, değişmezdir. Akidem çok da dünya kullanır. Buraya gel baba söylüyorum. Niye nevesini çok sevirdin? Baba, oğul isteyirem bu sağlığıma düz cevap tapa. Arkaya bakıram nevelerimi, atam anam sanır, deyirem ne gam, irali bakıram sonsuzluk kimi. Nevemi özüme evez bilirem. Bu sonu fış dünya çünkü her zaman gözü iralini görenlerindir. Bizi evez eden evladımızdan, evladın evladı daha şirin. Zülmette yanan, berk vuran, bahçelerin güzeldir. Zülmette yanan, berk vuran bir üzü yanmaz. Gönlümde yatan bir romanın iç sözü yanmaz, ön sözü yanmaz. Yok, açmamışam ben hele öz gönlümü aşkar. Ben değilim, min teze fikrin özü yanmaz. Eşkin muradım herkese her yerde görünmez. Gönlümde çatılmış ocağın tüsüsü yanmaz. İçtin beni bahçemde gülüm dimilmedin ancak yüz yüz bulağın dağdaki bülbül gözü yanmaz. Bahtım benim öz yarıma yar olsa ne derdin? Söylerdi ola gönlümün öz güzgüsü yanmaz. Danıştığınız, ne kadar onun sohbetlerini işittiğiniz o azdır. Dünya edebiyatından, Rus edebiyatından, Azerbaycan'ın şairlerinden o kadar şiirler değil. Böyle biz ona teccüb edirik ki bu kadar mühkem yaddaş orada haradandı böyle. Onu biz uca dağların zirvesinde büyüyen bir oğul gibi görürük. Onun mert yüreği hemşe vatan hasretiyle döyünür, yurt yeriyle döyünür. Ağdamı 10 ile kadar işlediği müddette Ağdamın o gelenden kabak da tasarrufatı vardı, inkişaf edirdi. Ama abadlık, tikinti işleri yok derecesindeydi. O kadar orada tikinti işleri vardı ki, o kadar. Biz özümüz de tecrüb ediyordu. Mesela en niskilli cennetledi bir ehvalatı değil. Efendim, bütün dünyada birinci olan çörek müzeyi düzeltmişti. Leningrad 900 gün muhasirede kalmıştı. O zaman Galin adında bir kadın, oğlu, kızı, hamısı cephede mahvolur. Bir nevesiyle kalır. Bir 11 yaşında kız nevesiyle. O da hastadır soyuktan.
İndi gedib ana, nənə. Gedib çörək növbəsinə. Çörək növbəsində gecikib, çörəyi vaxtında ala bilməyib. O zaman 150 qram ona çörək verilirmiş hər bir adama. Çörək növbəsində gecikib, qayıdıb gəlib evə, nə görsə yaxşıdır. Nəvəsi acından ölüb. O nəvəsinin adına aldığı 150 qramı saxlayıb, qurudu saxlayıb. Moskvada İzvestiya qəzetində Ağdam Çörək Muzeyi haqqında materialı oxuyanda o həmən çörək normasını saxladığı nəvəsinin adına qurudub saxladığı çörək normasını Ağdama gətirib o çörək muzeyinə vermişdi. Yaxud onun Ester'də ikinci sayılan çay evi vardı. Çay evi şəhərin bir yaraşığı idi, bir gözəli idi. Həmən çay evi yenə də o zamanları Sadıq müəllimin yaxın dostu, rəhmətli dünya şöhrətli alim Xudu Məmmədovun ideyası ilə və Sadıq müəllimin rəhbərliyi ilə, təşkilatçılığı ilə tikilən o çay evi Ağdama bir yaraşıq verirdi. Ağdamın fəxri idi, vüqarı idi. Belə rayona da, respublikaya da, qalxoza da, savxoza da o vaxt rəhbərlik ilə hər hansı bir adamda onun ağlında, yaracılığında, yaracılıq olmalı, yaracılıq olmayan adamı rəhbər qoymaq böyük bir cinayətdir. Mənim həyat yolumda indi respublikada 5000-ə yaxın raykom katibi işləyib, 4700 neçə, ən uzun ömrüsü mən olmuşam. Mənim özümdən Bəxtiyarın bir sözü var, bir ondan razıyam ki, özündən narazıyam, yenə də narazıyam, narazı olan şeylər daha çoxdur. Ancaq hər rayonda işləyəndə birinci növbədə orada yaracaqla yanaşmışam. Ağdamda, ağdamlar haqqında mən çox yazmışam, çox demişam, mən yalacaqsam. Ağdama gələndə ilk addımlardan bildim ki, bunlarda fədakarlıq ağdam cəmasında mənim işlədiyim onların hamısından çox büyük fədakarlıq. Və onda kitabında da yazmışam ki, dedim ki, bu cəmaatla dağı dağ üstünə qoymaqlar belə bir. Ancaq orada yeniliklər, çoxu yeniliklər oldu belə bunların, Səlim müəllim bəziləri dedi. Hamısı müəyyən ehtiyac, müəyyən hadisə, müəyyən məqam daxilində yaranır. Bir gün Ağdamın, yoldaşlar təsdiq eləyə bilər, bir baş küçədən başı Ağdamın bütün küçələri heç bir asfalt deyilir, pis gündə idi. Şəhərin ortasında bir dəfə qaz 69 maşınım mənim baxdı, gəlib traktor çıxardı. Bir elə küçədən keçəndə gördüm bir yıxılmış bir bina. Bu nədir belə gün? Deyir, bu Ağdamda yeganə dəyirman olub vaxtı ilə müharibə dövründə işləyən yeganə, şofirimizə xatir edir. Buna deyir, dəyir dolaşmırlar, müqəddəs bir məkandır. Dedim, müqəddəs şeyi belə saxlamaq olmaz axır. Elə orada yadıma gəldi, yaracaq buna deyirəm ki, bunu çörək muzeyi eləmək lazım. Çörək muzeyi ideyası belə yalandı. Muzey yaranandan sonra məlum oldu ki, dünyada ikinci çörək muzeyidir. Esirdə birinci çörək muzeyidir. O qadın da oradan gəldi, 150 qram kömür kimi qara çörək tikəsini təhlil verdi. 2 gündə adımda qaldı, getdi. 2800 eksponat yığılmış çörək muzeyində, 2800. Bütün xalqların çörək nümunələri gəlir, bütün xalqların. Bəs indi hal-hazırda nə oldu, muzey? Nə, indi onları... Bax, köçürüldü mü, qaldı mı? Hayır. Bax, oldu. İndi belə Rafiq müəllim kimi, Rafiq müəllim kimi adamlar, onu deyirəm də, vaxtilə deyiblər də, böyük dahilərdən biri deyib ki, kadr hər şeyi həll edir. Bir çoxları kadr üzümündən dağıldı, getdi elə çörək muzeyi də. Birinci onu köçürmək olardı. Çay evində təhəl meydan açıqdı. Bir gün Xudu Mamedov Yaponiya adında jurnal çıxdı. Jurnal getirildi, tez-tez görüşürdük. Gördüm, jurnalın üzündə bir gözəl bina var. Çay evi. Yaponiya jurnalın üstündə. Dedim, yaxşı oldu. Bunu mən burada tikdirəcəyəm. İcazə verim, prorablığı mən eləyəm. Səhər 6-da gəlirdi, gecəyə qədər o prorablığı eləyəm.
Bu niyə ideyə beynimə gəldi? Bütün Qarabağda yeganə məscid, Ağdam məscidi. Cümə günü hamı gəlirdi ora namaz qılmağa. Dəstəmaz almağa yer yox idi, su yox idi. O vaxtı da indi ateizmin tuğyan eləyən vaxtlar ora su çəkdirmək, ona ayrı cür baxardılar. O çay evini, o məscidin qabağında çay evini tikdirdim ki, məscidə gələn adamlar gəlsin burada dincəlsin, çay alsın, bulaq tikdirdik orada bir. Ki burada dəstəmaz alsınlar. Adıma təzə gələndə Hüseynzadənin, Hüseyn Arifin bir şeirini göndərdim mənə. Adamlara qınaq şeiri idi ki, Natəvanın qəbrini niyə o gündə qoyulsun? Dağılmışdı qəbri. Elə bir şöhbətə gəlirdi, qəbri üstü daşını kimsə aparıb evində özünə əl-üziyyət düzəldi. Maratın həyatında. Biz gündə idi. Natəvan orada gözəl bir abidəsini qoydurdular. İmarət deyilən yerdə imarət. Və oradan mənim beynimə, fikrimə gəldi ki, Natəvan adına qızlar bayramı keçirək Natəvanın xatirinə. Möhtəşəm bir bayram keçirdi. Neçə il keçirdi bu bayram? Dalbadal. Möhtəşəm bir bayram. Faytonda Amalia Pənahova Natəvan rolunda gəldi orada. Zeynəb hanları var, başaları. Belə-belə yaranırdı. Ağdam bazarı haqqında işitmişsiniz də, deyir, atom bombası yalandı, deyir. Olsa atom bombası olsaydı, Ağdam bazarında tapılardı. Bir gün bir tələbə yoldaşım, Akbidəki yoldaşım, Kemal Qəhrəman uşağıydı. Çox həyəcanlı vəziyyətdə, körpə, gec evlənmiş 43 yaşında, balaca qızları var. Kemalı tanıyardı, Kemal Qəhrəman. Afinin məşhur müəllimlərini. Qarakəmal. Həyəcanla girdi otağıma. Ay Sadıq müəllim, ay Sadıq müəllim, nə olur? Əsir, deməli bu bazara gelib, bütün o Qarabağa keçənlər Ağdam bazarında bazarlıq eləyib edirdilər işəyə. Deyir, biri mənə dedi, deyir, yaxşı kürdüm var yanında cücələri ilə, Qızlarım dedi, ay, apapa, al da orada həyətdə saxlayaraq cücələri. Deyir, haradadır, gəl, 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 apardı mənim bir kənara apardı, bir saxbaya daşdı içində çoxlu tapanca gülləri ilə. Qayısə kürd yanında balaları ilə buna bu yazdıqda qaçıb gəlin mənim yanıma ki, Kürt yanında cücələrinin adına mənə tapanca satmaq istəyirlər. Ağdam bazarı haqqında belə söhbət, bərbad aldaydı. İlk Respublikada ticarət mərkəzi oldu, böyük ticarət mərkəzi çəkildi, oynanırdı. Demək istəyirəm, hər şeyin bir məqamı var. Ergi düzündən məsələn, Səlim müəllim, onda demək, bayaq deyil bir hissəsini, Ergi düzü oradan 1 milyondan çox qoyun saxlanırdı. Ergi harami düzləri deyirlər, 200 min ayaqın Ağdamı qoyunu var idi. Elə qış olurdu, qoyun qırılırdı falan. Uçsuz bucaqsız səhralar, su yox falan, su. Orada ağlama gəlir ki, bura şaha yaratmaq lazım. Kuban agregatları adında, Kuban adında agregat çıxmışdı, sünni yağış yağdıran. 26-cı qulta hesabına 26 agregat bıraxmışlar. 21-ini Ağdama gətirdim onu. Esteri üzrə 26-sı çıxmışdı. Çoxlu artezyan quyuları qazırdı. Sonra Qarabağ kanalından ora su çəkdik. Arazdan su çəkdik. Araz kanalından. Orada indi 4000-ə yaxın əhali yaşayır. Qəsəbə tikdirdik. Böyük qəsəbə. Bu yaxınlarda getmişdim bir neçə əfəbə. İçildən bir gedirəm ora. Dəvət edir, mənim bir çoban dostum var. O vaxtdan dostluq eləyirik, çoban əlidirlər. Mən gedəndə onun 2000 qoyunu var idi. 2000 qoyunu gördüm, gözlər, kimi təxəssüsdür. 17800-ə çatdı qoyunların sayılardı, 1000 qoyunu qalıb. Orada o qəsəbəni tikdirdim, ictimai əsaslarına qəsəbəni. İctimai əsas nədir? Yaradıcılıq buna deyiləmək, yolunu tapasan gərək. Həm də ictimai əsas. Həm də ictimai, yolunu tapasan. Bir qalxoz üçün bir dənə ev çıxmək nədir qalxoz üçün? Sənədləşmək. 32 qalxoz, salxoz var. Dedim, hərəniz burada, hamında qoyunu var. Hərəniz bir ev çıxacaqsınız. Bir ayda vaxt verdim, bir ayda hamı çıxdım. Məktub aldım Şuşanın birinci katibindən ki, vilayətin ehtiyaclarını nəzərə alaraq bu ildən Şuşanın peynir düşərgilərinə kənardan adam qəbul eləməyəcəyik. Bütün rayonlara yazıb. Mənim dəhşət götürdü. Şuşan Respublika tabiliyində şəhərdir. Peynir düşərgiləri hamısı Respublika tabiliyindədir. Bunun nə həddi var bunu yazmağa? Götürdüm, Mərkəzi Komitəyə zəng elədim ki, belə bir nadan məktub yazılıb. Ola bilməz, oxuyuram məktubu.
Bir səhər adam göndərədi. Səhər çox yüksək səviyyəli bir dövlət xadimi gəldi, oxudu məktubu, dedi, gedib dərsini verərəm, bunu özü işi deyil, bunu yəqin Gevorgun təpsirəqi ilə yazır. Getdi, axşam qayıtdı, gəldi, müsibətini, dedi, Sadıq müəllim, düz deyirlər, yani, mənə sübut elədilər ki, oradakı bir kəmə düşərgələr, heç vilayətin ehtiyaclarını ödəmək. Çıxdı ki, bundan sonra mərkəzi qəmitə, bu, mərkəzi qəmitə belə bir hökm verəndən sonra mən nə qayrım alayım? Çıxış yolu axtarmalıyım, çıxış yolu. Çıxış yolu da yığdım aktivi. Dedim, bu Ağdamın Şuşadan da gözəl yerləri var. Niyə belə bir düşərgəni biz özümüz yaratmayaq? Solqunun sədri mənə dedi ki, bizim Damcı bulağı var, İsa bulağından da gözəldir. Bizim gedək. Tez oturdu, keçdi, Damcı bulağını tapa bilmək, iki saat axtardı, tapa bilmək. Gələndə də mənim... Alaqda, kör, köz basa. Baskoda yaşayan... Nəvəm var, 40 yaşı oldu yaxınlarda onun. Allah saxlasın. O da bizdədir, onu da götürdüm, maşına qoydum, keçdi. Nədən... Çıldırımlı bir yerdən keçəndə az qaldım, aşıq uçsun. Mən də çox əsəbləşdim. Maşından düşüb İdris. İdris maşından düşən kimi maşın xoda düşdü, maşın dala geçsə uçmalıydı o uçam, nədən? Atdı özünü, tez əl torunuzunu verməyib, tez əli ilə söndürdü, əl torunuzunu çəkdi, söndü. Yoxsa hamımız getmişdik. Qayıtdı, gəldi, gördüm, çalada qadınlar quruşqa ilə su doldururlar, çalada. Saxladım, saxladım, bu nədir? Qadınlar dedi ki, burada bir gözəl kəhriz olur, kəhriz batıb indi. İndi su damır, biz buradan kəndə, bütün Abdal kəndindən suyu buradan apardım. Dedim, nə kəhriz? Solqunun sədrinin də xəbəri yox. Nə kəhriz? Dedi, burada kilometr yarım uzunluğunda bir kəhriz olur. Tez oradan rasiyayla Əfqan Qasımov adında su təsarifatının rəhbərliyi ilə adam var, onu çağırdım, tez gəl bura. Dedim, sənə bir ay vaxt verirəm bu kəhrizi bərpa eləməyəm. Sadıq müəllim, şey yoxdur, kənkan deyirlər kəhrizi təmizləyən. Kəhrizlər 2 ildən, 3 ildən bir arıtlamaq deyirlər. Təmizlənməlidir ki, kəhriz çökməsin. Dedim, bilmirəm, get İrandan gətir. Bu da imkanın belə bacarıqlı adam idi. Dedim, haradan gətirirsən, getir, bu kəhriz bərpa olunmalıdır. Bir dəyirman yarım suç gəldi işte kəhriz təmizləyəndən sonra. Damcı bulağı deyildi, damcı bulağını sonra tapdı. Gördü bir bataqlıqdır ora. Ağacın kökündən su damır, ağacın kökündən. O hızada da mallar gəlib yatırlar, bataqlıq, iyi qox. Orada dedim, bax, burada peynir düşərgəsin bərabər şey. Tez yaratmaq üçün, peynirlərin də gəlməyin az qalıb. Rəhim Hüseyin bir qohumu var, Səlim müəllimin. Çingiz Aytmatov, mən şəkildə olanda o marxala Qırğızistandan çox böyük çətinliklə Qırğız çadırları alıb gətirmişdim. Gördüm, çox çadırdır. Şahmar Əkbərzadəni göndərdim, Çingiz Aytmatovla dost idi. Get Çingiz Aytmatovun yanına. O Çingiz, məşhur. Onlardan getdi, bu çadırlardan gətirdik, sonra başladı. Yenə həmən qalxızları, soğuzları yığdım. Hərəniz öz adamları üçün bir istirahət etmək edin. Abdal Gülablı məşhur sanatoriyanın ucu titirdi. 2 ay vaxt verdim. Ondan əvvəl bir kariyer qasım eşitmişsiniz. O da bacarıqlı adam idi, biraz səsli küylü adam idi. Mən Gürcistanda olanda ittifak üzrə orada Komsomol məktəbinin bir düşərgəsi var idi. O evlər orada görüb, xoşuma gəlmişdim. Bir dənə götürüb onun kataloğunu gətirmişdim. Gəldim Qasımın yanına, kariyer Qasımın nəyinə, bağın başında, Çənlibel qalasının nəyini deyirlər ora. Dedim, mən sabah gəlim, o təpəyə çıxacaq. Ay, Sadıq müəllim, ora çıxma mümkün deyil. Dedim, mən çıxacaqam. Dedim, adının başında ilan. Dedim, mən ilandan qorxmuram. Balaca vaxtı mən o ilanı tuturdum. İlandan mən qorxmuram. Bu da Aqaysi ilanın adı gələndə əsmə tutur, mən o qədər qorxuram. Mənə yalvardı ki, mənə bir ay vaxt ver, aman, mənə bir həftə vaxt ver, bir həftə. Fikirləşdim, dedim, yəqin bunun nəsə bir fikri var, dedim, yaxşı, gecə ilə gedər, Mingəçevirdə bunun bir dostu var idi, o da Mahrızlıdan idi. Cümşüt, Cümşüt, Səməndir. Ondan buldozerlər var, böyük buldozerlər, çox o maşın, yol tikintisi idarəsinin müdürü idi. Bir həftəyə 4 kilometr yarım ora yol çəkən asfaltlı, bir həftədən sonra gecə gündüz işlənim var. Mənə dedi, bu gün çıxa bilərdik, gəldim, bazardım, dedim, bu
təpədə katalog göstərdi. Dedim, bundan bir dənə tikməlisən. Sənə, dedim, 10 gün vaxt verirəm. Aşadıq, mənim bunu 10 günə gedim. 10 günə başa gətirməsən, şəhərin, rayonun bütün tikin təşkilatlarını sənə köməyə göndərəcəm. Şəhərdə 20 nəfərin tikin təşkilatı. Hamını köməyə. Bu da çox qürurlu adam. Biz onda deyir, məni öldürərsən ki, dedim, özüm bil. Bak, nə vaxt çətinliyin olsa deyinəm mənə. Bir həftə onu dikdi, bir həftə, niyə 10 gün vaxt vermişəm? 10 gündən sonra 1 may bayramıdır, 1 may nümayişləri keçirilirdi olar. Nümayişdən sonra bütün kolxoz-salxozları yığdım, kolxoz-salxozları yığdım. Bu kişi 8 gündən sonra mənə zəng elədi ki, hazırdır. Hazır dedim, hazır ol. Onun balkonu var idi, bir 40 nəfərlik. Ora məclis düzəltmək, balkonunda. Dedim, bir 40 nəfərlik də məclis düzəl. Məclisdə də musiqi səslənib orada. Bizdə dedim ora istirahətə gedəcəyik. Məşhurları gətirmisiniz. Sara Qədimova bilirəm eşitdiyimə görə. Hə, onlar sonradan gəliblər. Sonra Zeynəb Xanlarova hər il gəlirdi dəstəsi ilə. Niyazi öz orkestri ilə hər il gəlirdi hər il. Qəndəb Quliyeva gəlir. Qəndəb Quliyeva gəlirdi, güldü. Təsən 5-ci ildə deməli, Sadıq müəllim artıq gördü ki, rayonda, bu ətraflarda istedadlı uşaqların sayı həddindən artıq çoxdur. Fikirləşdi, hardan o ideya ağlına gəldi, neynədi qəflətdən? Deməli, Ağdamda Şah Muğam Musili məktəbi açdı və o Şah Muğam Musili ki, şərq aləmində yeganə bir muğam məktəbi. Harada istedadlı uşaqlar var idi, o cümlədən o Sevi Sariyeva, Səbu İbayev, Firuz Səhavət, ondan Habil Laçınlı, Fəqani, Azər Rüstəm. Bu uşaqları yığdım ora, bir sözlə deməli bunlardan ansambl yaratdım. O uşaqlar Respublikada, İttifakda, xarici ölkələrdə, bunlar hamısı artıq məlumdur, bilirsiniz. Bir maraqlı faktı deyim, 30 il mən o məktəbə rəhbərliyə elədim, Sadıq müəllim deməli o, Raykom katibliyindən çıxdı. Bugünə qədər o məktəblə maraqlanır. Kənarda olsa da belə o məktəbə gəlib gedir. Bax, bax, bu Səlim müəllimlə gəliblər. Bax, bu deyə bu Hacı ilə gəliblər. Bir neçə dəfə Bəbir müəllimlə gəliblər. Ha vaxtda məsələn biz ki, Ağdamdan ki, köskün düşdük. Məni görən vaxtlarda deyirdi Rafiqi, məktəb nə yerdədir? Yaşada bilirsən mi onu? Çubi 15 ildir, aralaşıbdır. Katiplikdən aralaşıbdı. O məktəbi bu gün də izləyir. Maraqlı iş burasındadır ki, mən o olan o biri, məsələn, 8 katiblərinin birini o məktəbdə görmədim. Birini o məktəbə gəlmədi. Niyə? Ataların bir misalı var. Minariyə xərci çıxmayan elə bilər yer göbələyidi. Qurar ayağı ilə o yer göbələyini aşırar. Yəni əzər, dağıdar. Çünki ona əziyyət çəkməyib axı. O məktəbə əziyyət çəkən Mədəniyyət Nazirliyinə adiyyatı olan yerlərə deməli zəng vurur, onu tələb eləyir. Onu o rayonda açılması üçün hansı addımlar atılıb onu deməli vaxtında Sadıq Mirzəyev hədiyyə elədi. Bu gündə o məktəblə onun ürəyi döyünür. Allah Teala onun ürəyini uzun ömürlü döyündürsün, ey. Uzun ömürlü. Amin. Şimdi bir farklı deyim, məktəbi yaradığını ben zəng eləmişim. Zakir Bagirov çok güzel nazir olur. Ona da münasibətlerimiz çok yaxşı. Zəng eləmişim ki, Zakir Nermanoviç, böyle bir məktəb yaratmış. Ay, Sadıq müəllim, çətin məsələdir, qərar olmalıdır falan dedim. Dedim, yox, məktəbi mən yaradıram. Siz ona müsbət təyib edin, salakçılara mən kömək edəcəm, güzəllər. Aşı məktəbə bina. Dizim onların hamısını mən böyüyəcəm. Yaratmaq razı, sözünə ola şey deyil. Buna məktəbə yer vermək lazım. Orada mexanizasiya məktəbi var. Köhnə Qarabəyin binası. Qarabəyində, nədə Ağdamda ən tarixi gözə dəyimli, gəlimli bina Qarabəyin evidir. Orada mexanizasiya məktəbi var. Mexanizasiya məktəbinin də müdürü Yunus Rızayev var idi. Nefçi İdrücülər Komitəsinin sahibi. Onun dayısıdır, müsahibi, Məhrəm. Bunu çağırdım ki, Məhrəm müəllim, sabah mexanizmdəyim, Muğam məktəbini, Qarabəyin evini boşaldırsan. Məhrəm, dedim, yox, sabah boşaldırsan. Biraz nəmlim elədi, biraz da
O da bacısı oğluna, o da bizdə olan adam idi, o Suzay, sosial sənaya baxma, idir, əliyyətən yapmaq idi. Yeni korpus bitirmişdi. Dedim, elə güman eləmə ki, elə eləmə ki, məktəbi ləğv elədim ha. Gel sabahdan boşal. Ara bəyim məktəbini verim bu lan, Muğan məktəbini. Nə böyük xeyxal iş görmüşsünüz. Bəli, bugün əməkdar artist, xalq artistləri hamısı Sadıq müəllimi yetirmələrdir. Özə çox qəribət ki, onlar sizin də adınızı çəkir. Məsələn, mən dəfələrlə Sevinç xanımı verilişə çəkmişəm, dəvət etmişəm. Habilin özündən həm yazı hazırlamışam, həm verilişdə olub, Əlin özü. Çox qəribədir ki, o müəyyən yaş həddində olan artıq o kamilliyin müəyyən zirvəsindədir. Artıq düşünürlər ki, onlar bu günə gəlib nəyə görə çatıbsa, o insanlara minnətdar olmaq üçün mütləq o insanların adını çəkir. Çəkir. Mən Rafiq müəllimi tanımırdım, amma qiyabı bilirdim ki, Rafiq müəllim var. Məsələn, sizi tanımırdım, adınızı həmişə qiyabı eşitmişdim ki, yəni oradan da sənətə... O uşaqlar xorla deyir, ki, Sadıq müəllim məktəbi yaradır. Sadıq müəllimin hesabında biz bu günləri üzə çıxmışıq falan. Bax, iz qoymaq budur. Budur. Bax, xalqa xidmət, dövlətə xidmət, mədəniyyətə xidmət budur. Bir də amil var, Sara xanım, qədiri bilmək. Baxın, necədir o dostlar, vaxt ikən əl uzatmışsınız, yaxınlaşmışsınız, onlara dayaq olmuşsunuz. Sizi yada salırmı, axtarırmı, bir telefonla... İnsan amili adında kitab yazmışam. İnsan çox mürəkkəb varlıqdır, çox. Hər cürəsi var insanlar arasında. Mən bu yaxınlarda şəkillərə demişəm, getmişdim bizim o bölgəyə. Şəkillərə deyirəm ki, görün, deyirəm, müqayisə eləyin. Deyirəm, mən şəkildə bir elmi baza yaratmışım. Sırf mənim yaradığım, sırf. 100 nəfər indi, 40 ildir oradan 100 ailə çörək. Sırf mənim yaradığımda. Nauka Jizni jurnalında bir balaca yazı oxudum. Çuda Rasteniya, möcüzəli bitki, haplepika haqqında. Haplepika haqqında oxudum. Akademiyanın prezidentinə zəng elədim. Həsən Bayırış Abdullayev var idi, mənim yaxın dostum idi. Həm də Şəkidən eserinin deputatı idi. Dedim, Həsən müəllim, Həsən Bayırış. Filan nömrəli Nauka Jizni qəzetinin filan səhifəsində belə bir yazı var. Onu tapın, oxuyun. Tapıb yarım saatdan mənə zəngi, Sadıq müəllim, bu nə olan şeydir bu aplibika? 12 tərkibində nə var? 12 vitamin var. Pərbinir Allah var. Dünyada ən dəyərli bitkidir hesabın. Dedim, bunun mədəni şəkidir. Niyə bu bitkinə sizin akademiya məşğul olunur? Sadıq müəllim, can başla hazıram. Dedim, onda burada bir elmi baza yaradan, burada sayısı 22 min hektar sahəsi olan Çin çayının yatağının hamısı aplepikadır. Dedi, mən bütün rəyasətənin üzvlərini götürüb gəlirəm. Mənim xahişimlə götürdü, gəldi orada, şəhər partiya komitəsi ilə bir yerdə elmi baza yaratdı. 40 ildir elmi baza. Elmi bazaya mən qoyduğum adam 40 ildir oradan elmi bazanın rəhbəridir. Geçen il o elmi bazanın 40 illiyi keçirildi. Muğam məktəbinin 30 illiyi. Rafiq müəllim məni dəvət elədi orada. Düz uşaqlarıdır, Səlim müəllimlə də gedir. Uşaqları da düz deyən müəllimləri də. Deyin görüm, ay uşaqları, ağlam. Muğam məktəbinin yaradısı kimdir? Hamı xorundan deyir, Sadıq müəllim. Xanşınskinin adını kim verib, Sadıq müəllim? O adam isə mən qoyduğum elmi bazaya çıxıyorum adam. Nəyin ki, məni dəvət eləmək, 40 illiyini keçirirlər, heç mənim adımı da çəkməyirlər. Amma zövq aldınız da, dəyər verdilər də sizə ki, doğrudan əziyyətiniz olub, Xanşınsk adına. Yox, burada verdilər, deyirəm, orada heç adımı da çəkəm olur. Deyirəm, incikli budur, insan faktoru, insan faktoru böyük şeydir. Deməli, Sadıq müəllim Ağdama gələnə qədər səhiyyə sahəsində çox bədbinlik var idi, ölgünlük var idi. Belə ki, Hacı həkimdir. Bəli, mən deməli, əczacı provizoram, belə aptekçi olmuşam. Bunu mən nəyə görə deyirəm? O aplepika söhbəti ki var, o vaxtları deməli, Ağdamda səhiyyə ocaqları ki bərpa olundu, mərkəzi xəstəxana qadiyə düşdü. O zaman 85-ci ildə Azərbaycanda Baş Apteklər İdarəsinin təşkil olunmasının 50-liyinə həsr olmuş elmi praktik konferans məhz bu cəhətə görə Ağdamda keçirilməsi oldu. O vaxtları bizim baş idarədə, nazirlikdən yoldaşlar gəlmişdilər. O vaxtları Sadıq müəllim məclisinin açılışında tibb tarixi haqqında gözəl bir çıxış elədi. O Bakıdan gələn yoldaşlar çaşmışdılar ki,
bu yoldaş birinci şart yoksa bu səhiyyənin sahəsində o qədər gözəl danışdı ki, hətta səhiyyə vacibi işçilərindən biri kimi ki, tarixi necə danışdı, nə tər gözəl. Söhbət ondan getmir. Məsələ burdadır ki, o əlindən gələn bütün varlığı ilə hər sahəyə qulluq edirdi. Hər sahəni cavanlaşdırırdı, yeniləşdirirdi, gözəlləşdirirdi. Apteklər hamısı qaydaya düşdü, xəstəxanalar qaydaya düşdü. Hətta apteklər yeni tikiləndə o vaxtları elə əkilən mən ablipix ağacları mən getdim, Şəkidən getdim, Göynükdən. 150 ablipix ağacı getdik. Bizdə yaşıl aptek təşkil olunmuşdu. O aptek, o ağacın 100 dənəsini verdim yaşıl aptekə. Mənim aptekim Aybalit adına uşaq aptekiydi. Orada da bizim deməli yaşılıq sahəmiz var idi. Mən də orada ağaçları əkdim, listə də becərdim. Sonra bu məlum məsələlərə görə saxlayamadı. 220 dərəcə sünür azot deyirlər, jetki azot. O ilə yandırırlar xərçəngi, dəri xərçəngi. Yandırırlar, sonra o dərinin bərfi olunması üçün ancaq təmiz apifiqə yağı kömək elə bilir. Biz orada apifiqə yağı alırıq. O yağla 16 nəfər xəstəyə ayrıca palatalar yaratdıq, bunları Həsən Abdullayev ilə bərabər. Bizi dövlət mükafatına təqdim edirlər. Bu mükafatı almağa bizə mani oldular. Mən Yusuf kitabının tərtibçisiyəm, iki komşu biri. Amma Yusuf. Yusuf'un 172 nəfər elmlər, doktor elmlər namizədilər, böyük. Bir kənddən. O kəndin ensiklopediyasından tərtib eləmişim. Orada mənim haqqımda olan yazıda, redaksiyyəsi də var. Yazıda iki qərarı vermişəm Mərkəzi Komitənin qərarını. Sosialist əməyimə, əmək qəhrəmanına təqdim olunur. Müəyyən nanəcib adamların sayəsində bu nanəcib adamlar nə edirlər? O vaxt sosialist əməyə qəhrəmanlığına verilən adam o komissiyanın sədri Brejnev olub. Brejnev. Komissiyanın sədri. Brejnev bizdən qabaq Qazaxıstandan 5 nəfər veriblər rəqum. Gətiriblər ayrı bir respublika. Görüb orada o verilən adamların heç birisinin tam istehsalat göstəriciləri yerinə yetmir. Bəzilərini göstərirlərmiş Brejnevə. Bəzilərini Brejnevə göstərəndən Brejnev bəlkə əsəbləşib. Onda həmən nanəcib adamların sayəsində göstəricilərimin birisini 99.9 yazıblar. İşte, o vaxtı da tədarik göstəricilərinə fikir verirdilər, istehsalat göstəricilərinə o qədər əhəmiyyət vermirdilər. Şimdi mənim iki Lenin ordenim var, Oktyabr İnqilabı, Xalqlar, bütün ordenlər, o dövrün ordenləri var. Ancaq başqa mənim üçün dəyərli olan bayaq dini İmam Şamil adına böyük qızıl medalı var. İmam Şamil kitabına görə veriblər. Mən Bolqarıstanın Gübley medalı var məndə. Siz həm də Bolqarıstan fəxri vətəndaşıyam. Onun pasportu var məndə, fəxri vətəndaş. Razqılar şəhərinin fəxri vətəndaşıyam. Sonra 21 Azər medalı var. Cənub Azərbaycan Komünist Partiyası olmuş, Pişəvərinin. Onunla 7 nəfər Azərbaycanın təltif olunub, biri mən olmuşam. 21 Azər medalı. Belə medallardır, fəxri fərmanlar çoxdur. Dənizə yaxın bir yerdir. Dənizə yaxınlıqda yəqin, bir bağ evində yəqin. 5 dəqiqəlik yolda. Əslində o təmtəralı bağ evlərindən deyil. Amma çox gözəl bağdır. Sabınmalı. Bax, ya, indiki zaman, həyətə girəndə... Zaman deyəndə ən xoşə gələn odur ki, bizim respublikada əmin amanlıqdır, böyük əmin amanlıqdır. Və hər şeyə deyə əmin amanlıqdır. Dünya od subyanır, bütün dünya ölkələrində təxribat, terrorçuluq, hər yer, hər yer. Hər gün. Əmin amanlıqdır, bunu dəyərləndirməyə bacarmalıyıq. Ən dəyərli şey budur. Nəvələr də var sizdə, bilirəm, nəticələr də var. Deyirsiniz... 5 gündən sonra 6-cı nəvəmin toyudur. Şirin. Söhbət elədik bir yerdə. Dedi ki, Rafiq müəllim gedəcək Londona. Dedi, ha bax gedir. Dedi, sentyabr 1-də. Dedi, vay sənim. Belə bir təəssüfləndi. Dedim, nədir? Dedi, bəs sentyabr 1-də nəvəmin toyudur. Bunu bu səfər Rafiq müəllim eşitdi. O sizə yəqin söhbət elədi. Londona gedəcək, o biletləri getdi, dəyişdi ayrı bir vaxtda. Rafiq müəllim, Sadıq müəllimin yolunu saxlayan, əməyini qiymətləndirən iki nəfər varsa biri odur, bir nəfər varsa biri deyil onun özüdür. Mənim də təəssüfüm ona görə idi ki, mənim məsələn, tədbirlərimdə adamın məşhur xanəndələrindən xüsusilə böyük hörmət elədiyim Mənsum İbrahimov var, çox sevirəm onu.
Bütün 80 illiğimde de, 85 illiğimde de, sonra nevelerimin toyunda da iştirak edip, gelip okuyup, önce Rahim müəllimin elə yetiştiği, benim de, eğer Muğam Mektebinde meğer ne varsa, ben istedim bunun tələbələrindən okuyanlar olsun bu toyda. Ona göre təəssüf edirdim. Dedim, çok təəssüf. O da olacak. Ad günümə. Şveysariyada, nəticəm Şveysariyada oxuyur. Nəvə Moskvada olur, Şveysariyada da işi var, gidir gəlir. Oradan gəliblər mənim yaşıma, ad günümə gəliblər məsələn. İndi toya gəliblər, toyda iştirak eləməyəcəklər. Gəliblər təbrik eləməyə məsələn. Dünən sırağı gün onlar gəliblər. Bunlar böyük xoşbaxtlıq da belə. Sadıq müəllim, siz belə cəsarətlə ürəyiniz istəyən adamı axtara bilirsiniz. Məsələn, 2-3 aydır o gəlib gedən. 2-3 ayda ürəyimdə bir daş asılıb qalıb elə. Mən ona kömək edirəm. Kömək edirəm, bəlkə də kiməsə desəm eləyərdi. Birdən yerə düşə bilərdi, ona görə özümü gözləyirəm belə anlarım. Sadıq müəllim, adamların məclisinə girəndə daxil olursunuz böyük bir məclisdə. Çoban Əli oğlunun toyuna. Çoban Əli də çox qərib adamdır. Onun 6 oğlu var, 6 oğlu var, kızı bilmirəm, neçə kızı, 6-cı oğlunu toyuna çağırıb Bərdəyə, dedim, gələrəm. Bərdəyə toya getdim, bir 400 nəfərlik zaldı, yeganə şadlıq evidir. Burada gedəndə bizim şadlıq evlərinə 7-dən tez cəmaat yığışmır. Saat 6-da getmişəm, 5-dəyə qalıb, gördüm, zal ağzına qədər dolu. Mən içəri girdim, ham ayağa durdum. 400 nəfər, hamısı ayağa durdum. Bundan böyük xoşbaxtlıq olar mı? Böyük xoşbaxtlıq. Sadıq müəllimə olan hörmət, bugün Ağdamlıların ona olan hörməti ayrı işlədiyi rayonların heç birində yoxdur. Şəkidə, Zaqatalada, Abşeronda, hamısında işləyib də. Sadıq müəllim Ağdamlıları çox istəyir, Ağdamlılar da onu çox istəyir. Ağdam rayonunun heç bir məclisindən Sadıq müəllim qalmır. Hətta Ağdamda bir hörmətli yoldaş, Allah rəhmət eləsin, Cavid İsmailov rəhmətə gedəndə Sadıq müəllim mənə zəhv vurdu ki, Hacı hardasan, Cavid müəllimin rəhmətə getdiyini bilirsən mi? Dedim, xeyr, bilmirəm. Dedi, gəl gedək ora özür yerinə. Hansı ki, onu biz bilmirdik. Sadıq müəllim çağırdı, dedi ki, bəs belə bir məclis var, Ağdamlı məclis var. Elə bax, nətər deyim, bütün hallarda Ağdamlar Sadıq müəllimi çox istəyir, Sadıq müəllim də Ağdamları çox istəyir. Allah Sadıq müəllim xeyir-şər biz ondan, yaraşıqdır. Bizim rəyimizdir, aqsaqqalımızdır, xeyir-şər yaraşıqdır. Can sağlığı arzulayırıq. Ağdamlıların dostu. Deyilə, görəcən yaxında büyünləri 3 nəfər, üçümüz də Ağdamlı. O, bizsiz hünəri var, bir iş görə. O bizi çox istəyir, biz də onu çox istəyirik. Var eləsiniz. Təşkil elədiyimiz hatta Dünya TV-də. Orada mövzu buydu. Bəxtindən razısam. Belə mövzu qoyulmuşdur. Mövzu belə qoyulmuşdur. Elə birinci növbədə Dəmir Nurana xanım mənə ünvanladı fikrini. Dedim ki, mən əlbəttə bəxtindən razıyam o mənada ki, mən bu dünyaya, bu dünyaya gəlişim elə bəxtəvərçi. İkinci bir tərəfdən, hal-hazırda Səlim müəllim kimi, Bəbir müəllim kimi, Hacı qardaşım kimi, bu insanların əhatəsindəyəm. Mən özümü elə ona görə də bəxtəvər sanırım ki, Sadıq müəllim ki, böyük şəxsiyyətin əhatəsində mən hələ həyat təcrübəsi gördüm. Ünsiyyət deyirlər, Sara xanım, ünsiyyət faktoru, böyük faktordur. İnsanın uzun ömrünü müəyyən edən 4 faktor var, 4 anamətliyə qədər belə. Bütün dünya demoqrafları. İnsan ömrünü öyrənən sənətdir, demoqraf. 4 amil deyirlər, biri genetik faktordur, genetik gen. Biri həyat tərzi, həyat tərzi, coğrafi faktor. Biri də psixoloji faktor. Psixoloji faktor. İndi 5-ci faktoru əlavə edirlər ayrıca. Həyat tərzinə baxmayaraq o daxil idi, onu ayrıblar. Ünsiyyət faktor. Ünsiyyət olmayan adam tez dünyasını dəyişir, onu çubuq edirlər. Ünsiyyət olmayan. Məsələn, bizim bunlar yaşlanırlar, Ağdamda hakim idi, çox gözəl insan idi. Mən də çox hürmət elədiyim adam idi. Sonra Ali Məhkəmə Sədrinin birinci mavini oldu uzun müddə. Sonra Sumqayıtda Apellasiya Məhkəməsinin sədri idi. Burcayev Ramazan. Allah razı olsun. O pensiya çıxanda 70 yaş olanda bunlar bıraxırlar pensiya. Mən dedim, heyf onunla, heyf onunla.
Birgə dostlarımız var idi, Müzəffər Ağazadə, başqa bir şəkli bir vəkil var o. Deyir, niyə Sadıq müəllim 70 il işləyib, yaxşı şəraiti, yaxşı pulların pensiyası bizimkindən iki dəfə çox. Yaxşı pensiyası falan, demiyor, çox yaşamayacaq. Çox yaşamayacaq. Niyə Sadıq müəllim, sağlam adam, demiyor, görəsiz, çox yaşamayacaq. Bir il olmadı, dünyasını dəyişdi, zəkat alalıydı. Zəqətalı da bir eşiyi, bir daha şəraiti falan. Ünsiyyət deyən şey yox idi bu adamda. Heç. Ünsiyyət. Ünsiyyət yox idi. Bəzi adamlar onu bilir, buradan gidip Zəqətalı da ondan gündə ünsiyyət saxlası deyil. Zəqətalı da işləməyib. Da ünsiyyət yox. Evdən bayra çıxmadı, bir il yaşamadı. Onlara mənim böyük minnətdarlığım həm ondadır ki, ünsiyyətdən məni məhrum etməyib. Yəni, hər şey insana verilir. Biz onlardan istifadə etməliyik. Onu üzə çıxarmalıyıq. Doğrudan da ünsiyyət insanın həyatında böyük rol oynayır.